Daxili qoşunlar qarşıya qoyulan istənilən xidməti döyüş tapşırığını yüksək səviyyədə yerinə yetirməyə qadir silahlı birləşməyə çevrilib. Bu fikirləri daxili qoşunların Ali Hərbi Məktəbində keçirilən buraxılış mərasimində Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov bildirib. Nazir qeyd edib ki, Prezident İlham Əliyev ölkəyə rəhbərlik etməyə başladığı ilk dövrdən qoşunların döyüş hazırlığının yüksəldilməsini daim diqqət mərkəzində saxlayıb. Müasir silah və texnikalə təminatı şəxsiyyətin sosial müdafiəsinin gücləndirilməsi sahəsində bir çox vacib qərarlar qəbul edib. General Polkovnik Vilayət Eyvazov vətən müharibəsində daxili qoşunların hərbi qulluqçularının da ön cəbhədə iştirak edərək mərdlik, qəhrəmanlıq, vətənpərvərlik nümunələri göstərdiyini, onların arasında Ali Hərbi Məktəbin 33 məzunun olmasının əzimkar fəaliyyətin əyani təsdiqi olduğunu vurğulayıb. Məzunların həyatında yeni bir dövrün başladığını nəzərə çatdıran Daxili İşlər Naziri gənc zabitləri, onların valideynlərini və yaxınlarını Ali Hərbi Məktəbi müvəffəqiyyətlə bitirmələri münasibətilə təbrik edib. Nazir Ali Hərbi Məktəbi əla qiymətlərlə bitirmiş 3 məzuna fərqlənmə diplomlarını və baş leytenant hərbi rütbələrinin paqonlarını təqdim edib. Sonda gənc zabitlər təntənəli marşla tribunanın qarşısından keçib.